Şikayətçi bildirir ki, onun mühasib işlədiyi dövlət müəssisəsində 3 milyona yaxın müxtəlif yeyintilər olub. Yeyintilərin üstü açıldıqdan sonra isə işlədiyi müəssisənin rəhbərliyi bütün yeyintiləri onun üzərinə götürməsini tələb edib. Bütün bu təzyiqlərə tab gətirməyən şikayətçi isə özünü qatarın altına ataraq intihara cəhd edib. Siz təqdim edin. Mən Adıgözəlov Arif, Adıgözəlovlu. Deməli, Adıgözəlov Rəfiqənin həyat yoldaşıyım. Mənim həyat yoldaşım Daxili İşlər Nazirliyinin nəzdində olan Baş Mühafizə İdarəsinin də olan o həmin təşkilatda 37 ildir ki, baş mühafizə vəzifələrində çalışmışdır. Deməli, axırıncı iş yeri olubdur. Heydər Əliyev adlanan neft emalı zavodunun mühafizəsi üzrə polis idarəsinin baş mühafizəsi vəzifəsində çalışmışdır. Ayın, deməli, 2017-ci il tarixində, aprel ayının 4-də öz şəxsi maşınla həyat yoldaşıma aparmışam işə və bir saatdan sonra mənə məlumat verirlər ki, sənin həyat yoldaşın işdə yoxdur və gəlsin yalnız dolu. Mən onun gəlmişəm iş yerinə, oranın rəhbəri ilə bir yerdə xidmət otağına baxmışıq. Doğrudan da otaqda olmamışdı. Deməli, otaqda olan əşyaların hamısını götürüb, otaqdan çıxıb getmişdi. Deməli, həmin otaqda onun mobil telefonu, şahid olan mobil telefonu qalmışdı otağın açarı və bu mənzərəni mən görən kimi tez götürdüm, özünə zəng elədim, telefon bağlıdır. Hər yerə məlumat verdik, gəlcəyik, tapa bilmədik. Saat 13 radələrində, yəni günorta 1-də bizə məlumat verildi ki, Semaşovan istəsindədir. Tez gəlin ora. Telefon vasitəsindən məlumat verildi. Getdi ora. Dedilər, vəziyyət çox ağırdır, qatar vurubdur. Müstəntiq də orada idi. Müstəntiq mənə suallar verdi. Çin, bəlkə evinizdən nəsə anlaşılmazlıq olubdur. Əsəblənib o hadisə baş verib və yaxud da işindən nəsə eşitmişsiniz. Mən dedim, xeyr, heç bir şey olmuyordu. Nəsə, 3 gündən sonra palataya köçürdülər, 3 gündən sonra palataya köçürdülər və sonra palatada 2 gün qaldıqdan sonra əməliyyat etdilər. Əməliyyat edindən sonra bir az özünə gəldi. Bir az özünə gələndən sonra qızımdan mən həyat yoldaşım yandıyırıq palatada. Gördüm, qızıma yavaş-yavaş danışır ki, bilirsiniz, mən özümü nəyə görə qatarın altına attım? Ona görə qatarın altına attım ki, yiyinti olubdur təşkilatda, tikinti ilə əlaqədar olaraq. İndi həmin yiyintini mənim üzərimə atırlar. Mənim üzərimə atırlar ki, sən qorxma, biz səni müdafiə edəcəyik, bizim adımızı vermə, hara sağırsın. Bax, söhbət bununla... Yiyinti hansı təşkilatda olub? Necə? Yiyinti hansı təşkilatda olub? Deməli, yiyinti olubdur Heydər Əliyev adına neft emalı zavodunun mühafizəsi üzrə polis idarəsində baş verirdi. Bu, onun rəisinin adı deyim də sizə nədir? Onun rəisinin adı Cabbarov Canpoladdır. Söhbət bundan gedir. Bunlar müqavilələr bağlayıblar 6 aydan bir. Yəni 2008-ci ildən 2017-ci ilə kimi 6 aydan bir müqavilələr bağlayıblar tikinti təşkilatlarından. Pullar normallıq banka keçirilibdir. Söhbət gedir ki, o tikinti təşkilatlarının işçi qüvvəsi yoxdur. Vergi çağırıbdır mənim həyat yoldaşım ki, gəlin bura. Bu pulu siz necə köçürmüşsünüzsə, bu təşkilatlarda işçi qüvvəsi yoxdur. Bu tikinti necə gedibdir? Söhbət bundan gedir. Bu tikinti necə gedibdir? Sonra deyiblər ki, gəlin rəisizə deyin ki, indiyə kimi nə qədər pul köçürmüşsünüz tikinti təşkilatlarına geri qaytarmaq lazımdır. Burada işçi qüvvəsi yoxdur. Və rəisi yanına gələndə, rəis deyib ki, hər şeyi boynunuza götürün, narahat olmayın, mən sənin arxanda durmuşam. Bu söhbətin içərisində, deməli, Knyaz Məhərrəmov da var. Daxili Nazirin Baş Mühafizə İdarəsinin Maliyyə Şöbəsinin rəisi. O da bu söhbətləri deyibdir. Bu da açığı məndən çəkinib, qorxub, neyiniyib ki, gedib dava-dalaşlar eləyərəm orada. Özünün dediklərini mən deyirəm. Özünü atıb ki, bir də vəli canımı qutarsın bu məsələdə belədir. İş gedib prokurorluğa. Prokurorluq deyir ki, mən bu işə baxmayacağım. Prokuror deyir, mən bu işə baxmayacağım. Deməli, mən şəhər prokurorundan gedir söhbət. İlqar Abbasovdan gedir. Şəxsən mən özüm onun qəbulunda olmuşam. Deyir, mən bu işə baxmayacağım. Səbəb odur ki,
Dedim polis idarə rəisindən özünüz dil tapın, araşdırın bir yerdə. İddia oldan yeyinti məbləği nə qədər ümumiyyətlə? Yoldaşımın dediyinə görə 3 milyondur imumi. 8 il ərzində. O hansı ki müqavirlər bağlanılıb. Oradan gedir söhbət. Müqavirlər bağlanılıbdır. İndi xanım özü bu işə aydınlığı gətirə bilərmi? Xanım özü aydınlığı ki, onun özünə sual vermək də, bəli, onun özünə sual vermək daha məqsəd yoxdur. Ona görə onun sözlərini deyirəm. Mən orada buğaltı işləməmişəm axı. Yoxlamalar. Nazirlikdən gələndə yoxlamalar baxırdı eləyib. Sənə pul veriblərmi onlar? Yeyinti ilə bilmirəm, yeyinti ilə nə ilə mənə elə vaxtda olur, 100 manat verirdi, 200 manat verən vaxtda da olub, 300 manat verən də vaxtda olub. Sizə, yəni bu işin üstə açılanda kim sizə təklif edədi ki, bunları siz öz boynunuza götürəsiniz? Mən rəisi dedim ki, mən çağırırlar şeyə, bu vergilərə. Dedim, amma mən tətk etməyəcəm də, mən bilirəm nədir, nədir. Rəşid Əliyev mənlə getdi. Nəcəf Rəşid kadr üzrə şəxsiyyətçisi. O mənlə getdi vergilərə. Vergilərdə dedilər ki, siz bu ilə iş görmürsünüz. Heç bir təşkilatda işçi qüvvəsi olmadığına görə siz də bu qədər pulu hara keçirmişsiniz? O təşkilatlarla müqavilələri kim bağlayırdı? Biz bağlayırdı. Rəis özü tapırdı kimdə hansı təşkilatlarla, biz bağlayırdıq da onlarla. Mən haradan bilirəm ki, o təşkilatda işçi qüvvəsi var ya yox. Onu mən bilmirəm. Sizə təklif olundu ki, bunları siz boynunuza götürəsiniz. Bəli, bu işin altına girməmək üçün siz intihara. Bəli, bəli. Boynunu götürür, qorxma, biz sənin də arxanda dayanacağıq. Qınyaz mənim də dedi, Canfar o Canpolat da belə dedi. Mən də gördüm, burada nəsə iş düzgün alınmır, nəsə elə, hər şey mənim boynuma qoymaq istəyirlər. Mən də dedim, elə ancaq çağırəm budur da, gedim özümü nəsə eləyim ki, canım qutarsın bu adam. Təmir işləri görürdü ki, butqalar tikirdi ərazisində, zavodun ərazisində. Bunlar yığılıb da neçə illərdir, bax deyilən ki, kəndin o pullardır belə yığılıb neçə ildə. Ayaqlarını çəkdik. Baş edirəm, bir bura baxın. Görün, haralara mən müraciət etməmişəm. Mən bu günləri, bu günləri, inanın, xəcalət çəkirəm bu günləri efirə çıxmama. Mən bu günləri, bu günləri, inanın, vicdan azabı çəkirəm. Mən bu efirlərə mən 2 ildən sonra çıxıram. Mən deməli, xarici devlətlərin səfirlərindən müraciət etmişəm ki, mənim səsimi, sözümü, məktubumu prezidentə çatdırım. Prezidentə çatdırım. Yenə də heç bir cavab olmayıbdır. Onu da mən sizlərə deyirəm. Deməli, ancaq məktubları alıblar, xəbərnamələri alıblar, xəbərnamələr katiblikdə qol çəkiblər, abrax cavab verirlər ki, aldıq. Bundan başqa bir dənə araşdırmadan söhbət gedə bilməz. Siz təzəvvür